Bra! Sabahınız hayır olsun kardeş. 6 fevral bugün. Gördüğünüz gibi damazlık şehirlerdi. 350 başdı. Hamısı satılır. 200'ün ağzında birinci, ikinci qarındır. Quzu dişləri var. En çok doğan üçündür o. Maşallah olsun. Heyvanlar da boz kərə, qomral kərə. Hamısı sort heyvandır. Allah özü hər kim asana xeyir versin. Hiss hissə də kom da satılır. Həcmirli kişinin qoyunudur qoyunlar. Kim istəsə zəng elib gəlib ala bilər. Əlaqə nömrəsi həcmirli kişinin özün səhifədə olacaq. Bıra! Bəh, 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 bəh. Gözəllikdir, baxın bir dostlar, baxın, baxın, baxın. Kim nə qədər, heyvan da yevlaqda, kim nə qədər almaq istəsə gəlib ala bilər. Bəh, bəh, bəh. Gözəlliyə baxın, gözəlliyə. Hər biri bir duruna. Allah özü hər kim alsa xeyir versin. Kim istəsə zəng edib gəlib ala bilər. Barmaqlayın, hər kim layiq eləsə Allah ondan razı olsun. Təhbiliyin orada. Hamısı budur qardaş heyvan. Ətrafı da çəkilir, baxın. Hiss hissə də komda. 50-sin, 100-ün, 20-sin, 200-ün. Nə qədərini almaq istəsə zəhv vura bilərsiniz. Hər kim almaq istəsə qardaş gəlib, zəhv vurub gəlib ala bilər. Allah özü hər kim alsa ona xeyir versin. Hər biri də qardaş. Zəhv qoyun yoxdur, danadır, dana, baxın. Dana.